Hörmətli izləyicilərimiz, bugün biz implantlardan danışmaq istəyirdik. Onu qeyd etmək istəyirəm ki, əsas iki növ implantlar mövcuddur. Dairəvi implantlar, bunlar da yarım dairə formasındadır. Və anatomik implantlar deyilən, yəni damla formasında olan implantlardır. Bunların fərqini və göstərişlərini və başqa nüanslarından danışmaq və bildirmək istəyərdim. Dairəvi implantlar əsasən xanımlara push-up effektini əldə etmək üçün qoyulur. Dairəvi implantlar süd vəzinin həm üst qütbünün həcmini, həm alt qütbünün həcmini təmin edir. Anatomik implantlar isə süd vəzinin təbiiliyini təmin edir. Anatomik implantlar əsasən süd vəzinin alt qütbünün həcmini bizə yaradır. Ölçü götürəndə müxtəlif ölçü cihazlarımız var. Ruletkadan istifadə edə bilərik, ştangin sirküldən istifadə edə bilərik və bu implantların ölçüsünü verdikdə dairəvi implantın əsasən iki ölçüsünü biz ölçürük. Birinci diametridir, yəni onun əsasının enliyidir. İkinci isə hündürlüyüdür. Diametri implantın əsas həcmini verən bir vahiddir. Hündürlüyü isə süd vəzinin önə həcmini verən bir vahiddir. Hündürlüyünə görə əsasən aşağı, orta və yüksək hündürlüyü olan implantlar mövcuddur. Amma damla formasında olan implantlar, yəni anatomik implantların 3 vahidi olur. Bunun həm eni olur, həm uzunu olur, həm hündürlüyü olur. Çünki bunun forması onu tələb edir. Bu implantların ölçülərini götürdükdən sonra bizim xüsusi kataloqumuz var. Hər bir implantın firmasının öz kataloqu var. Və hər növ implant üçün burada müxtəlif ölçülər verilir. Onun ölçüsünü hündürlüyündən, enindən qoyduqda implantın həcmini seçə bilərik.